dostlar, akşamımız hayır. Biz bir bal izi verdik ki adeten konkret bir mevzunu götürürük mesela. Filan kesin filan işi, filan kesin filan işi, filan işi, filan işi. Adeten demeyi ne kadar ağır da olsa gıybet karakterli sohbetler olur. Ona göre biraz farklı bir şeylerden danışmak istedim aslında. farklı bir şeylerden necə farklı bir şeylerden? Yani çok adamın bildiği, çok adamın menden de yaxşı bildiği mövzulara girişmek istedim eğer alınacaqsa. Tabii ki eminim. Danışacağım mövzular məni çok danışmağa koymayacaklar. Yəqin ki uzaq başı bir, iki bırakılış eləyə bilərəm. Üçüncü bırakılışda eminim ki çağıracaklar ki hansısa bir orqanlarla deyəcəklər ki bu mövzuda danışmaq olmaz. Amma o kadar da təhlükəli mövzular deyil. Mən belə düşünürəm ki xalqımız hər bir tərəfdən düşmən demək biraz pis çıxar. Aslında pis çıxmaz. Yəni mənim dilimdə mən siyasetçi deyiləm, mən hansısa bir dövlət rəsmisi deyiləm və mən öz subyektiv fikirlərimə görə bir jurnalist kimi bunu deyə bilərəm. Mənim bu sözüm ölkələr arası münasibətlərə filana, yəni o dərəcədə də lor dilə desəm kimin nə vəziyyəti ki, cəminə düşünür. Ona görə də ətrafımızda mən belə düşünürəm ki, Rus, İran və Ermənistan təbii ki, bu bizim yaxın qonşuluqda yaşayan və bizim heç də uğurlarımıza sevinməyən ölkələrdir. Elə bunlardan başlamaq istəyirəm. Ancaq necə başlamaq? Məsələ budur ki, dostlar, bizim cəmiyyətimizdə biz bugün aslında böyük bir savaşın içindeyiz. Sadece bu savaş top tüfənglən deyil, soyuq, səssiz, gizli bir savaşdır. Bu savaşa anlayanlar da var, anlamayanlar da var. Və mən bu mövzudan danışmaq istəyirəm. Və təbii ki, bu silsilə olduğu üçün bu mənim birinci buraxılış. İlk belə danışdığımdır. Və bu təbii ki, böyük mövzu olduğu üçün bir buraxılışla bunu fikirlərimi tam izah edə bilmərəm. Neyse başlayaq dostlar. Biz aslında danışmada da məqsədim heç də hər hansı bir necə deyim fikirlərin niyyətim pis deyil. İstəyirəm ki xalq bizim bildiyimiz qədərini ən azı bizim bildiyimiz qədər bilsin. Çünki dahilərdən belə deyiblər də tarix ondan dərs almadığıca təkrarlanır və dost adıyla bizə yanaşıb, içimizə soxulub, dəyərlərimizi məhv eləyən bəzi dövlətlərin və onların yaydıqları şirin sözlərlə allanan bəzi vətəndaşlarımızın deyim, sakinlərimizin deyim, onların əslində qəlblərindəki səmimiyyəti inanıb, istəyirəm ki, sadəcə olaraq cəmat biraz mariflənsin. Yəni, bildiyimi danışmaq istəyirəm ki, kim də bilirsə, öz bildiyini danışsın, bölüşsün. Niyyətim sırf o qəflət yuxusunda olanları oyandırmaqdır. Yəni, biraz ayrı olmaq lazımdır. 21-ci əsrdir. Məqsədimiz, belə deyək də, bizi yox sayaraq, yox etməyə çalışanların iç üzünü ifşa etməkdir. Və milli birliyimizi qoruyub saxlamaq üçün hər cür maniyələri bacardığımız qədər dəf eləyək, bacardığımız qədər. Təbii ki, biz vətəndaş olaraq bütün maniyələrin qarşısında belə sinə gələ bilmərik. Bundan ötürü dövlət var və dövlətin öz qurumları var. Təbii ki, hərəsi öz işini görməlidir. Mən bir jurnalist kimi, araşdırmacı bir jurnalist kimi uzun illər apardığım araşdırmalar, yaşadıqlarım, gördüklərim, yəni belə təcrübələrimdən irəli gələn qənaətlərimi bölüşmək istəyirəm. Bəli, doğrudan da bugün bizim savadlı, elmli, məndən daha savadlı, məndən daha elmli, daha helimli ziyalarımız az deyil. Ancaq o İslamda belə bir şey var, bir su olmasa, su olmayan yerdə torpaqla təyəmmüm eləmək olar.
Yani sırf mən bu istiqamətdən gəlirəm ki, məndən bu gözəl bu mövzunu bilənlər var, sadəcə mən görməmişəm danışsınlar, ona görə mən danışıram. Bəli dostlar, həqiqətən də biz istərsə bu 44 günlük müharibə, istərsə ümumiyyətlə Azərbaycan elə bir coğrafi, elə bir strateji yerdə yerləşir ki, biz daim böyük və böyük olduğu qədər də gizli, sirli, belə xəfif bir savaşın içindəyik. Və biz bu savaşın içində istəyirik ki, varlığımızı, yaşamımızı qoruyaq. Niyə bu savaş hər kəs tərəfindən sezilmir və niyə bu savaş sirlidir, gizlidir? Çünki bu savaşda bildiyimiz hərbi qaydalar, hərbi silah-sursat və yaxud insanların fiziki etkisi çox azdır, yoxdur demək olar ki. Ancaq mənəvi və psixoloji cəhətdən itkilərimiz çox böyükdür. Çünki bu savaşın özündə rəqiblərmi və yaxud düşmənlərmi bizə qarşı psixoloji silahlardan, vasitələrdən istifadə edirlər. Bu psixoloji silah və vasitələrdən nələrdir? Məsələn, dağıdıcı fikirlər, zərərli duyğular və alışqanlıqlar yayılması. Bunlar hamısı bizə qarşı ölkənin daxilindən, ölkənin daxilindəki o ruhu sındırmaq üçün olan bir şeylərdir. Soyuq savaşın təbii ki, bir çox növləri var. Yəni, bunu yenə deyirəm, məndən gözəl bilənlər də var. Bu soyuq savaşın sahələri də çoxdur. Mədəniyyət, informasiya, diplomatiya, iqtisadi, texnologiya və s. Ən qorxulusu və mənim danışacağım mövzu informasiya mövzusudur. İnformasiya cəhaləti, belə deyək. İnformasiya cəhaləti və yaxud blokadası adını nə istəyiriksə qoyaq, bununla hədəfə alınan ölkələr, məsələn bizim ölkəmiz, xarici qüvvələrin və yaxud daxildə hansısa bir qüvvələrin istədikləri kimi istiqamətləndirilərkən belə, bu ölkənin müqavimət və mübarizə ruhunu qırmağa çalışarkən biz bunu danışmağa məcburuz. Çünki bu dəqiqə bilirsiniz necədir? Biz vərdişik, biz biraz xalqımızın o humanist yanaşması deyim və yaxud olduqca saf olduğuna görə deyim, biz bir çox bicdiklərdən uzaq xalqı və bizi o bicdiklərdən, hilələrdən uzaq olduğumuz üçün həmişə gəlib bizim evimizin içində bizi aldadıb çıxıb gedirlər. Nəysə, dostlar, ümumiyyətlə bir şey deyim ki, mənim öz subyektiv fikrimə görə, yəni, hər halda mən bunu qələdlandırıram ki, mənim subyektiv fikrimdir. İstənilən ölkənin milli, dini və əxlaqi dəyərləri həmin o millətləri və dövlətləri bir növ ayağında tutan xüsusi təməl dəyərlərdir. Yəni, düşmən bizə hücuma keçərkən, hədəf aldığı ölkədə heç bir hərbi əməliyyatı keçirmədən, heç bir müharibə elan eləmədən bu fundamental dəyərləri, təməl dəyərləri, prinsipləri yıxmaqla o ölkəni daxildən çöktürə bilir və bunu da çox gözəl bilir. Ona görə də bu istiqamətdə əsasən medianın gücündən istifadə eləyərək ölkələrin qısa bir zamanda anarxiyaya, xaosa və hətta terror olaylarına belə sürükləməyə çalışırlar və çox vaxtına aid olurlar. Bu məqsədlə, məsələn, hədəfə götürülən ölkələrdə xarici qüvvələrin nəzarətində olan və yaxud onların məqsədlərinə bilərəkdən, bilməyərəkdən qulluq eləyən, fasiləsiz olaraq bu istiqamətdə operativ fəaliyyət göstərən media qurumları var və bu da heç kəsə sir deyil. Müasir dövrdə olduqca geniş istifadə olunan, yayılmış və yəni yayılıb, sosial şəbəkələri də bu qurumlara əlavə edəsək, mənzərə tamam aydın gözümüzün qabağında, yəni aydın görünür. Sosial şəbəkələrin böyük media aləti olduğunu məncə yəni, xüsusi vurğulamağa ehtiyac yoxdur, hər kəs bunu bilir, bu heç kəsə sir deyil. Məsələ budur ki, xarici dövlətlər özləri, öz daxillərində qayda qanunlara, az qala hərf-bərf riayət edilməsinə belə çalışdıqları kimi, öz dəyərlərini qoruduqlarına kimi, o öz adət-ənələrinə ciddi nəzarət eləməsinə baxmayaraq, hədəfə seçdikləri ölkələrdə bu dəyərləri əzirlər.
Və bu dəyərləri əzərək qanunları təsirsiz hala gətirmək üçün insan haqları, demokratiya və yaxud situasiya uyğun belə bir adda tapılır, cəmiyyətə təqdim də olunur və zaten belə təqdim etməsələr kim olaraq qoşulur, onların oyununa düşə bilər ki. Ona görə də bundan danışmaq istəyirəm ki, xarici ölkələr və yaxud daxildəki bəzi qüvvələr, hamısı yəni eyni bir şey, bunların bizi sosial şəbəkədə və yaxud informasiya, hansısa bir informasiya resursunda bizi aldatmasından gücümüz çatdığı qədər qaça bilək. Bugünkü mənzərəyə istədiyimiz adı qoya bilərik. Məsələn, kimsə bu mənzərəyə informasiya kasadlığı deyə bilər, kimsə informasiya blokadası deyə bilər, kimsə informasiya cəhaləti deyə bilər. Ancaq mənzərə dəyişmir, mənzərə budur. İnformasiya cəhaləti əslində hədəfə götürülən bir cəmiyyətin yalan, yanlış, zərərli, lazımsız xəbərlərlə, qeyri-peşəkar şərhlərlə və yaxud bilgilərlə qəsd olunan istiqamətə yönləndirilməsi və bu istiqamətdə idarə olunması deməkdir. İnformasiya cəhalətinin yaradılmasının sırf səbəbi budur ki, cəmiyyəti hansı ki hədəfə götürüblər, bu hədəfə götürənlər hansısa bir dövlət ola bilər və yaxud dövlətin daxilindəki hansısa bir qrup ola bilər, hansısa bir xarici dövlətə bağlı bir qrup ola bilər, müxtəlif ola bilər. İstər dost, istər düşmən niyyəti ilə, əsasən düşmən niyyəti ilə. Bu cəhaləti yaratmaqda məqsəd hədəfə götürülən bir cəmiyyətin yalan, saxta, yanlış, zərərli xəbərlərlə beyinlərinin doldurulub və qeyri-peşəkar şərh və bilgilərlə, məlumatlarla qəsd olunan istiqamətə yönləndirilməsidir. Hədəfdə isə bütün bir xalqı və yaxud bəzən hədəfə götürülən ölkənin əhalisinin, məsələn, müəyyən bir qismi bunlar ola bilər. Əlbəttə ki, hər bir ölkənin bütün əhalisini istənilən zamanda və istənilən istiqamətdə eyni belə istiqamətə idarə etmək heç də asan bir iş deyil. Bu, məlum məsələdir. Ancaq müasir dövrümüzdə güclü klanlar, qruplar, dövlətlər maddi resurs və mənfəətləri hesablarına bir çox imkansız şeyi imkanlı edib, mümkün edib, onun ötəsindən gəlməyi bacarırlar. Çünki bu güclərə görə hər kəsin bir dırnaq arasında qiyməti var və bu qiyməti ödənildiyi təqdirdə satın alınması mümkün olmayan şəxs və yaxud qurum yoxdur. Satın alınması lazım olan fərqlər arasında bu güclərin mövqeylərini və siyasətlərini müdafiə edəcək yazarlar, qurumlar və yaxud qeyri-hökuməti təşkilatları həmçinin daxil olmaqla media siyasəti ən birinci yerdədir. Lazım olan qiymət ödəmək üçün heç bir məsrəfdən və xərcdən də çəkinmirlər. Bu, heç bir məsrəfdən çəkinməyən güclər bu fəaliyyət nəticəsində hədəfə aldıqları ölkəni, məsələn Azərbaycanı və ya bəlli bir qrupu istədikləri kimi idarə etməklə istədiklərini əldə etməyi bacarırlar. Məsələ budur, yəni mən müzakirə buna görə müzakirəyə çıxarıram, buna görə danışmaq istəyirəm. Belə bu məqsədlə hədəfə götürülən ölkələrdə adətən şayələr çıxardılır. Yalancı, məsələn, etiraflar təşkil olunur. Yalana, iftiraya, inkara, təhdidə, əsli olmayan iddialara, şantajlara və lazım olarsa hətta kompromatlara belə müraciət olunur. Bu yolla da güclülər, belə deyək, oliqarxlar, klanlar, muzlu belə kütlə mühəndisləri saxlayırlar, casusları saxlayırlar. Məqsəd yönümlü fəaliyyət göstərən media tərəfindən bu insanları, daha doğrusu hədəfə aldıqları insanların həqiqətləri öyrənməsinin qarşısında böyük bir sədd çəkilir. Və ya bunu başqa sözlə desək, bu güclülərin həqiqətlərinin təbliğatı qurulur. Yəni, onların istəklərinin reallaşması üçün mümkün şəraitin yaradılmasına görə bu dəstələr fəaliyyət göstərir. Bütün bu
Bizde ataların bir məsəli var da, ayının min oyunu bir armudun başındadır. Və bu güclər, yenə də deyirəm, bu güclər daxili güclərdə, bu güclər sözünün yerinə istədiyinizi hər kəs öz fikrinə görə qoya bilər. Yəni bu daxili gücləri də saya bilərik burada, istər hakimiyyət, istər müxalifət, yəni təbəqəsindən asılı olmayaraq. Mən sadəcə bunu ümumi danışıram ki, çünki bu ümumi bir məsələdir. Bu Azərbaycanda da belədir, Amerikada da belədir, bütün dünya ölkələrində bu psixoloji savaşın yöntəmləri eynidir. İstiqamətlər də, taktikalar fərqli ola bilər, müəyyən məsələlərdə biraz fərqliliklər ola bilər, ancaq yöntəmlər eynidir. Bu güclərin informasiya və cəhalətinə məruz qoyduqları ölkələrə və yaxud xalqa qarşı elm və texnologiyanın bəxş etdiyi hal-hazırda bütün imkanlardan maksimum yararlanmaq imkanları da var və həmin bu istiqamətdə səyləri fasiləsiz davam edir. Yəni bu adamların belə deyək də növbə ilə növbələşdirilmiş qaydada həqiqətən də fasiləsiz olaraq fəaliyyət göstərən öz qrupları, dəstələri öz belə kiçik necə deyim, dəstələri var da, yəni bunu başqa sözlə demək olmaz ki. Bu gerçəkliyin fərqinə varmayan cəmiyyətlər də bu güclülər tərəfindən belə cəmiyyətlərin başına min oyun açaraq toplumun özünə gəlməsi, özünə dərk etməsi üçün fürsət vermirlər. Yəni, ictimai rəyləri özləri istədikləri kimi formalaşdırırlar və bu ictimai rəyi idarə etməklə əslində kütləni idarə edirlər. İctimai rəyi necə formalaşır? Yenə də deyirəm, bu barədə məndən daha savadlı, daha elmli və elmli dostlar, ziyalılarımız var. Sadəcə bu barədə mənim qabaqma çox az çıxır, az sayılı, yəni belə çıxışlar çıxır. Ona görə mən danışmağa özümü məcbur bildim. Adətən hədəfə götürülmüş ölkələrdə informasiya cəhalətini xarici güclər, yəni o baxır həmin o kütləni idarə etmək üçün qabağını məqsəd qoyan gücün böyüklüyünə, məsələn, bu böyük dövlətlər də ola bilər və yaxud kiçik dövlətlər də ola bilər. Məsələn, böyük dövlətlərdə hədəfə götürülmüş ölkələrdə informasiya cəhalətini başqa bir böyük dövlət həyata keçirir. Ancaq kiçik ölkələrdə isə bu ölkələrin idarəçiləri və hökumət tətbiq edir. Bizim kimi ölkələrdə belədir. Məsələn, səhv eləmirəmsə, Kaliforniya Universitetinin bir professoru var idi, Hilbert Schiller. O, Amerikada, Amerika Birləşmiş Ştatlarında təqdim olunan, tətbiq olunan cəhaləti belə izah edirdi ki, sosial bir məsələni tam çılpaqlığı ilə cəmiyyətə bildirmədən, olayın bir hissəsini gizlədərək, müxtəlif detallarını yarımçıq şəkildə, məlumat şəklində ictimaiyyətə sırmaqla arzulanan nəticəni, yəni arzulanan nəticə nədir? Olayları təhrif etməklə anlaşılmaz bir hala gəlməsini və bu olaya biganəliyin qorunmasını əldə etmək mümkündür. Və maraqlıdır ki, bir çox ölkələrdə sırf media rəhbərləri xəbərlərin və şərhlərin üzərində məqsədli şəkildə işləyərək məhz bu taktikanı həyata keçirir. Oysa insanların əldə etdikləri o informasiyaları elə bir formada təqdim edirlər ki, burada müxtəlif detallar yarımçıq şəkildə, müxtəlif olayın müxtəlif bir hissəsi gizlədilməklə, təhrif edilməklə anlaşılmaz bir halda bir informasiya belə axını gəlir və bunu sırf bununla işləyən beyin mütəxəssisləri deyim və yaxud beyin mühəndisləri deyim, belə bir kütlə var. Təbii ki, bunlar maliyyələşdirilir də, yəni bunu deməyə xüsusi ehtiyac yoxdur da. Ancaq bunlar əslində bizim haradasa demokratik və insan hüquqları prinsiplərinə əslində ziddir. Amma idarə etmək üçün bundan gözəl üsul da düşünməyiblər hələ. Yəni hal-hazırda da
bütün ölkelerde beledir. Bütün ölkelerde. Məhz belə medyaların, bu cür media gruplarının ipini elinde saxlayan güclər məhz bu yollarla kütləni istədikləri kimi idarə edərək nəzarətdə saxlayırlar. Yəni bizim kimi ölkədə istədikləri gündəmi yaradıb, istədikləri gündəmi formalaşdırıb və kütləni istədikləri istiqamətə idarə edirlər. Məsələ budur. Bugün ona görə də bizim gündəmimizdə adətən çox mənasız şeylərdən söhbət gedir. Bir Sovet vaxtı çəkilən bir film vardı. Deməli o film böyük bir filmdir, ancaq bir epizodu mənim həmişə bir dostumuz həmişə onu xatırladır. Deməli evli kişi gecəni sevgilisinin yanında gecəyir. Gecəni deyəndə arası sevgilisiylə vaxt keçirdiyi üçün evi gec gəlir. Saat 1-in yarısı 1-i işləmiş belə. Və qapıya çatanda qapını döyməmiş saata baxır, görür ki saat 1-i işləyib. Saatını biraz dala çəkir, əqrəbi. Eləyir 12-ə qalıb, məsələn 15 dəqiqə belə, yoxsa 10 dəqiqə. Girir içəri, təbii ki evdə məişət məsələsidir də, qadın, həyat yoldaşı başlayır qışqırmağa ki, sən saat 12-ni keçirsən, niyə evə gec gəlmirsən və çox sakit şəkildə bayı baxır, deyir ki, saat 12-ə qalıb. Qadın da mübahisəsində qışqırır ki, yox, necə 12-ə qalıb, saat 1-in yarısıdır. Bu deyir, yox, saat 12-ə qalıb, yox, saat 1-in yarısıdır, yox, saat 12-ə qalıb. Bax, beləcə mövzudan elə yaymır ki, axırda qadına deyir ki, yaxşı olsun 12. Və qadın da təbii ki, artıq bu kiçik mübahisədə qalib gəldiyi üçün bir belə içində böyük bir belə ruh yüksəli keçirir, rahatlaşır. Ancaq əslində o kişinin harada gecəliyib və yaxud harada vaxt keçirib, öz həyat yoldaşına xəyanət etməsi düşür ikinci plana. Bu eyni ilə budur. Bizdə hər hansı bir hadisəni, olayı təqdim edəndə xüsusi qruplar var bununla işləyən. Hər iki tərəfdə və hər bir çox dövlətlərin maraqlarına qulluq eləyən qruplar var ki, hadisənin bir hissəsi böyüdülür, bir hissəsi kiçildilir. Hər dövlətinin, hər qrupun öz marağına görə cəmiyyətə təqdim olunur və onun üstündə başlayır manipulyasiyalar, oynamaqlar. Amma nəticə etibarı olaraq istənilən halda bu xeyri necə kütləyə, xeyri kütləyə çatırsa, ziyan da kütləyə çatır. Ona görə bu məsələyə mən toxunuram. Yəni, medianın istədiyi məsələni istədiyi kimi insanlara çatdırması nəticəsində olayın kütləyə təqdimatından asılı olaraq beyinlərə ustalıqla yerləşdirilən bu anlayışları kütlə qəbul edəndən sonra zeyinlərinə olan müdaxilədən xəbərsiz olan belə, heç bunun fərqinə varmayan kütlə yenə də medianın istədiyi, daha doğrusu o medianın idarə edənlərin elə bil, onların istədiyi istiqamətə hərəkət etməyə bir növ özünə gizli şəkildə diktə olunan bu davranışları həyata keçirməyə başlayır. Bu belədir. Ne özlərindən asılı olmayaraq. Məsələn, ortaya bir son dövrlərdə adət eləmişik. Məsələn, bu boyda müharibəsi, bu boyda sosial və siyasi iqtisadi problemləri içindən qaynaqlanan çöldən belə formal olaraq başımıza gətirilən müsibətlərə məruz olan xalqın adətən gündəmində olur, bu bunu öpdü, bu bunu nə bilim, bu tursiyini belə geyindi, bu birisi tumanını belə qoydu, bu birisi belə. Bunlar hamısı məqsədli şəkildə həyata keçirilir və insanların nəyə güləcəyini, belə deyək, nəyə diqqət göstərəcəyini bir növ həmin bu qruplar müəyyənləşdirir, ortaya buraxır. Nəysə, əslində sizə bunu da deyim ki, məsələn, adi bir şeydir. Bu bütün bu verilişlər və yaxud hansısa bir buraxılışlar, müəllif proqramları kiçik bir detala nəzər salaq. Oxucuların və yaxud tamaşaçıların, izləyicilərin həyatında bu reklamlar özlərini o qədər elə bir yer tutub ki, hər hansı bir buraxılışda 3 dəfə, 5 dəfə reklam gedir və bununla təbii ki, o həmin qurum pul qazanır, həmin kütləvi informasiya vasitəsi. Amma nə məsələ var? O qədər bu reklamlar özlərini yer tutublar ki, hətta uşaqlar üçün olan bu maarifləndirici verilişlərin də tən ortasında
reklamlardı. Və sıx sıx bu buraxılışlar kəsilərək, orasına burasına bu reklamları soxuşdurmaqla əslində diqqətlər verilişin qayəsindən yayındırılır. Əslində olduqca vacib gerçəkləri belə danışsalar da, diqqət o insan baxdıqları hər yerdə, o baxdıqları o buraxılışlarda mənasız reklamlarla doldurulduğu üçün insanların diqqəti toparlana bilmir. Və bu yalan yanlış, zərərli və ya lazımlı-lazımsız informasiyalar, xəbərlər, şəhərlər və ya reklamlarla məşğul olmağa zorlanan beyinlərin isə təbii ki, həqiqəti dərk eləməsi mümkün deyil. Çünki bir nöqtəyə kilitləndiyin anda oradan gəlir, deyir ki, kol qeyd diş yumaqsa ən yaxşı məzumdur və yaxud gəlir, nə bilim, filan şeydir. Mediada, məsələn, tez-tez rast gəldiyimiz debatlar, sosial talk show-lara da bir format olaraq belə parçalanmanın ən mükəmməl forması kimi baxmaq olar. Bu kimi verilişlərdə cəmiyyətin güya hər bir sadə vətəndaşın öz fikirlərini azad ifadə etdiyi bir mühitdə yaşadığına inanmasına şərait yaradılır. Bu inamın yaranmasını elə bir təmin edirlər. Ancaq gündəmdə olmaq, gündəm yaratmaq həvəsi də bu parçalanmaların böyük bir sürətlə inkişafına öz tövbəsini verir. Əslində, bir saatlik hər hansı bir buraxılış gedir, baxırsan ki, ümumi sözlər, ümumi fikirlər, hər kəsin bildiyi və belə deyək də, bir saatlik verilişə baxırsan, o verilişdən sonra insan düşünür, mən bu verilişdən nə qazandım, heç bir şey qazanmadım. O verilişdən sənin yadında heç sən qalmayacaq. Çünki bu şeyləri sən bilirdin onsuz da və bu təkrarlamaq da boş-boş şeylərdir və yaxud da necə deyim, bunu qabardıb belə ortaya nəticə sıfır. Ona görə də bu xalqın biganəliyi və apatiyasını gücləndirməkdən başqa bir şeyə qulluq etməyən sosial talk show-lardır və yaxud debatlardır. Diqqət edin. Hakimiyyəti dəstəkləyən, hakimiyyətin yanında duran, haqlı və haqsız lazım oldu və lazım olmadığı hakimiyyəti tərifləyib, onlara məddahlıq edən bəzi media qurumları da hərdən elə bir şov yaradıb, elə bir debat təşkil edirlər ki, sadəcə nəyə nail olurlar? Əvvəla bu sosial şəbəkələrin öz xüsusiyyətidir ki, canlı yayımlar biraz izləyiciləri artırır. Bu, heç kəsə sir deyil. Məsələn, istər Facebook, istər YouTube üzərindən olan buraxılışlar, canlı yayımlar izləyiciləri artırır, abunəçiləri artırır. Ən birinci bunu yəni, hədəfə götürürlər. İkincisi, ortalıqda belə bir mənzəri yaradırlar ki, yəni sən istədiyini danışa bilərsən, bizdə gül kimi şərait də var, təkisiz gəlin fikirlərinizi bölüşün. Ancaq bir məsələ var, nədənsə adi bir kanalizasiya ilə bağlı hökumətin hansısa bir kiçik bir sosial siyasətinin kiçik bir elementini tənqid edə bilməyən media qurumunun böyük siyasətlə bağlı qurduğu talk show və ora dəvət olunan qonaqlar, bunlar hamısı təsadüfü ola bilərmi? Məsələn, mən əslində bunu məhkəməmdən sonra deyəcəkdim, ancaq məsələn, mən bir media əhli olaraq məni tanıyan tanıyır, tanıyanlar mənə kifayət edir ki, mənim barəmdə bir rəy formalaşdırsın ki, əslində mən necə işləmişəm, necəyəm və kiməm. Ancaq bugün söz, azad söz, media hüquqları filan müdafiələrdən danışan, qərb dəyərlərini təbliğ edən, hansı bir medianın, məsələn, məni müdafiə eləyən gördünüz, elementar misal çəkirəm, mənim onsuz da olaraq ehtiyacım yoxdur. Yəni, çünki mən bu yola, bu öz işimə başlayanda da mənə belə bir niyyətim yox idi ki, kimsə məni müdafiəsinə ehtiyacım var. Mənimki əsas Şimal regionunun cəmatıdır və mən heç vaxt respublika səviyyəsində böyük bir addımları atmağı planlaşdırmıram. Niyəsi də budur ki, mən öz regionumda hələ ki, heç bir şeyə nail olmamışam ki, mənim cəmatım yaxşı yaşasın, mənim gedib o paytaxtda böyük miqyaslı davalar aparmaq üçün hələ ki, o şey yoxdur. Belə baxıram ki, bu ölkədə o mümkünsüzdür, heç mümkün də olmayacaq. Ancaq məsələ nəyin üstünə gətirmək istəyirəm? Bax, xüsusi media qurumları var və bu qurumlar niyə dillənmədilər, niyə, məsələn,
Burada mübahise gelirdi. Bir jurnalist ve icra başçısı arasında. Ve ben jurnalist olarak tutar ki Cemil Memmedli değil ve Huda Aliyev Veli değil ya Veliyev Veli değil kimse. Bu adam eğer ortaya senedler koyur ve faktları ortaya çıkarıp sübut edirse ortada bir jurnalistin objektif apardığı bir araştırma ve bir devlet kuruluşunun sahte herhalde adamın sahtekarlıkta vəzifə səlahiyyətlərini istifadə etmədə şübhəli əməlləri var. Bu mənzərədə azad söz və bu mənzərədə bu azad söz davacıları fikir vermədilər ki, jurnalist faktları açıqladığı üçün məhkəməyə verilir. Ancaq başqa vaxtdakı azad söz, nə bilim, jurnalistin haqları, ifadə azadlığı, insan hüquqları, axı bu davalara aparırlar. Bu davaların da məqsədli olduğunun ən böyük nümunəsini mən öz başıma gələndən misal çəkirəm. Çünki mən heç kəsin heç kəsi deyiləm. Məsələ bundadır. Heç bir qrupun, heç bir qurumun üzvü olmadığım üçün məni, ancaq mənim kimi mətbuat üzvləri belə təbliğ elədilər və yaxud deyim, müdafiə elədilər. Məsələ budur. Mövzudan qaçmayayım, misal çəkməyəmə baxmayın. Olayların olduğu kimi dərk edilməsində maniyələrin ən birincisi həm də o xəbərlərin qısa ömürlü olmasıdır. Bir gün bir olay, məsələn, baş veribsə, onu unutdurmaq üçün dərhal başqa bir olay təşkil olunur. Və əslində cəmiyyət üçün bu olayların önəmli olan bir hansısa olay bu yolla gizlədilir və ya geniş şəkildə yayılmasının qarşısı alınır. Bütün oyunlar budur. Bu taktiki gedişlə həm də hansısa arzu olunmaz bir olayın dərk olunması bloklanır psixoloji cəhətdən. Yəni, əgər mənim bir dəfə bir zarafat cəbələ yazdığım bir status var idi Facebook'da yazmışdım ki, əgər siz görsünüz ki, məsələn, bugün oturduğunuz yerdə birdən-birə hamı Bayram Nurlu'dan və yaxud hansısa bir lazımsız, faydasız bir, boş bir mövzuda gündəm yaradılıb, diqqətlə baxınız, nə belə çıxır ki, deməli, hakimiyyətdə hansısa oyunu gizlətmək istəyirlər, sadəcə ortaya bu, belə bir mənzərəni yaradıb, bunu atıblar bir mövzunu, olayı, xırdə bir detalı atıblar ortaya və bizim başımızı qarışdırırlar onu. Biz də, maşallah, kütlə psixologiyası ilə gedirik onun üstündə. Məsələn, mən sizə deyim, düzdür, Hüseyin Bala Mirələmovun o məşhur, məlum videosu təbii ki, onu istəməyənlər tərəfindən yayıldı. Yəni, onunla kim orada danışır, kimlə mövzusu var, onun kimlə davası var filan. Ancaq siz diqqət elədirsə, burada tərəflər parçalanmadı. Mirələmovun videosunun yayılmasının pis olduğunu deyənlər də var idi. Mirələmovun əməlini tənqid edənlər də vardı. Mirələmovu sırf Mirələmov olduğu üçün müdafiə edənlər var idi. Qadının üzü bağlı və yaxud açıq olmasını müzakirə edənlər var idi. Və yaxud keçir başqa bir mövzuya. Xudayar, Allah rəhmət eləsin, şəhidimizi təhqir edən o uşaq, cavan olan döyülməsi məsələsi. Fikir verdirsə, cəmiyyət orada da parçalandı. Yəni, bəzi hətta onun anasının videosunu belə yaydılar media qurumu olaraq, bəzi media qurumları ki, anası çıxdı deyir, mən ətdirmişəm. Və bu olaya münasibətlərə diqqət edin. Bəziləri dedi ki, şəhidimə dil uzadıb, ona görə də yaxşı olub. Bəziləri dedi ki, şəhidə dil uzatmaq da olmaz. Ancaq bu olayda pis deyirik. Yəni, hüquqi müstəvidə olmalıdır. Bəziləri hökuməti haqlı olaraq günahlandırdılar ki, şəhidlərin ruhunun təhqir olunmasına qarşı qanunlar olduqca yüngül cəzalar nəzərdə tutduğu üçün, yəni təbii ki, insanlar öz dəyərlərini artıq qanundan kənar yollarla qorumağa və yaxud müdafiə eləməyə can atır. Onda da nəticədə mənzərə budur. Sadəcə mən nəyi demək istəyirəm? Mən kimin haqlı, kimin haqsız olduğunu müzakirə edəmirəm. Mən mənzərəni, ümumi mənzərəni deyirəm. 21-ci əsrdir, cəmat kosmosu uçur, cəmat kosmosdan 50 oyun çıxarır, kimisi hansısa bir texnologiyanı öz ölkəsinin müdafiə sənayesi üçün ixtira edir, həmdən kəşf edir. Amma biz hələ də bir cəmiyyət toplum olaraq
bir qərara gələ bilmirik. Hansı tərəf haqlıdır və kiçik məişət məsələlərində əslində bunlar o qədər də böyük, yəni böyük siyasətdə etiraf etməliyik ki, bu kimi olaylar, hadisələr, bunlar çox xırda hadisələr sayılır. Biz hələ burada bir qərara gələ bilmirik və bizim cəmiyyəti bu cür düşünməyə məcbur eləyən qüvvələr var, daxili və xarici qüvvələr. Təbii ki, bu daxili və xarici deyəndə mən bütün tərəfləri nəzərdə tuturam. Tək müxalifəti, tək iqtidarı yox, bütün tərəfləri. Qeyri-hökumət təşkilatlar da var, hansı ki, kimlərsə maraqları ancaq məsələ budur ki, bizi idarə edən və yaxud bizi idarə etməyə çalışan qüvvələrə xidmət edən medialar, media qurumları və yaxud xüsusi qruplar tərəfindən bu olaylar bu cür təqdim olunur və bu cür təbliğ olunur. Qısaca belə deyək də, bizim artıq demək olar ki, beyinlərimiz bir növ sanki işğal olunur. Biz idarə olunuruq, özümüz istəməz bu qruplar tərəfindən idarə olunuruq. Ancaq buna baxmayaraq, yenə də bir belə gec deyil. Məsələn, fərd olaraq, hansısa bir kiçik zümrə tərəfindən beyinlərimizin işğalını, istismarını istəmiriksə, əslində bütün sahələrdə mariflənməni, həqiqətləri araşdırmağı, xalqın taliyyə yüklü məsələlərində biganə qalmamağı, aktiv olaraq gələcəyimizin, bizim o, belə deyək, gələcək nəslin daha xoşbəxt, daha işıqlı, nə bilim, daha gözəl, firavan yaşaması üçün gərək bunu çalışaq, biz bunu çalışmanı qabağımıza bir məqsəd kimi qoymalıyıq. Yenə də gec deyil, yəni yenə də başlamalıyıq. Əvvəla ondan başlayaq ki, məsələn, bizi həqiqətən bu vaxtaya qədər başımıza gələn tarixi faciələr, istər kiçik, istər böyük itkilərimiz, yaşadıqlarımız, hər gün yaşadıqlarımız. Yəni hər gün, hər ay, hər il belə başımıza gələnlər əslində bizi buna məcbur edir. Sadəcə bu biganəliyin daşını atıb aktivləşməyi, fəallaşmağı bacarmalıyıq. Gəlin əvvələ ondan başlayaq ki, məsələn, insan beyni, zehni və yaxud ağlı düşüncəsi. Hər hansı bir problemin həll yollarını axtarmaq, hansısa bir məsələdə mühakimə yürütmək və yaxud hansısa bir çıxış yolu axtarmaq kimi davranışlardan başqa, demək olar ki, iradəyə bağlı olmadan çalışır. Yəni, televiziya, məsələn, izləyicilərində bu adətən futbola, ən çox futbol matçlarına belə baxan adamlarda bu, yəni, açıq görünür ki, məsələn, qol belə qışqırılıyı durur ayıra belə. Yəni, özündən bu psixoloji davranışlar, bu psixoloji davranışlar. Yəni, beynin ətrafı verdiyi qeyri-iradi reaksiyalardır. Eyni məqsədlə, məsələn, bir araya gəlib, eyni anda, eyni yerdə olan bir qrup insan, kütlə, bunlara ruh psixologiyası, kütlə, bunların ruh halına kütlə psixologiyası deyilir də, bunu da o Gustav Le Bon ətraflı deyib, yəni mən o barədə çox danışmaq istəmirəm. Məsələn, nümayişlər, yürüyüşlər, üsyanlar, linç və yaxud qətliyəm olayları həmişə kütlə psixologiyasına meydana gəlir. Kütlə psixologiyasına hərəkət eləyəndə, İnsan iradəsinin rolu təbii ki, avtomatik azalır. Yəni, belə bir durumda liderlər yəni, ortaya çıxır, o liderlər qarşılarındakı o kütləyə belə deyil, istədikləri hərəkəti bir növ sifariş edirlər. Onun liderlər o həmin davranışı elə bir təqdim edirlər. Əslində, bunu etməyin tam zamanı olub-olmadığını yoxlayırlar həm də bir növ. Məsələn, yadınıza gəlirsə, hərəkat o vaxtı, Milli Azadlıq Hərəkatının qurulduğu və yarandığı o vaxtlarda belə bir şey var idi. Mitinglərdə yoxlamaq üçün belə bir taktikadan istifadə etmişdilər. Bu, bunu kimin etməyindən asılı olmayaraq, mən sizə dostlar bir şeyi xatırladım ki, bu sırf xüsusi xidmət orqanlarının nümayiş və yürüşləri belə nümayişi, yürüşü, piketi idarə etmək üçün kütlənin ruh halını yoxlaması üçün həm də bir eksperiment taktikasıdır.
oturmayan ne bileyim Ermeni deyip durmayan Ermeni deyip bununla o kütleni özlerine ne kadar rant edip etmediklerinin derecesini yokluyorlar. Ve bu sırf xüsusi xidmət organlarının taktikasıdır. İndi mən kimisə onları işleyip işlememeyi günahlandırmıram, adla çekmirəm, ümumiyyətlə danışıram. Bu Azərbaycanda da belədir, bu Rusiyada da belədir, bütün ölkələrdə məlumatlı şəxslər, məsələn, savadlı, belə deyək, bizim hüquqşünaslarımız deyim, ziyalı bir çox belə dünya görüşü olan insanlar bunu elmi əsaslarla hətta sübut eləyəcək qabiliyyətdədirlər ki, bu taktikalar hamısı xüsusi xidmət orqanlarının o eksperiment taktikalarıdır. Kim bunlarla yəni işləyirsə, bir növ hansısa formada xüsusi xidmət orqanı ilə əlaqəsi var ki, buna bu kursu keçiblər və yaxud bir söz ümumiyyətlə nəticəsinə görə əmələ qiymət verilir də, onun o elədiyi əməl ola bilər, insan sadəcə olaraq məlumatlıdır, ziyalıdır, bilir, yəni kütlə ilə işləməyin formasını ardısa kurs keçir, yəni isə bu da ola bilər. Ancaq bunun xüsusi xidmət orqanının sifarişi ilə olub-olmadığını ancaq nəticəyə görə anlayıb, təhlil edib qiymət vermək olar. İstənilən halda, hər hansı bir kursda da hətta bunu keçiblərsə, onu keçəndə də öyrədiblər ki, bu xüsusi xidmət orqanlarının bir eksperiment taktikasıdır. Bu belədir, kütlənin ruh halını yoxlamaq. Eyni şeylər, informasiya məkanında da bu eyni şeylərdir. Bir söz atılır və kütlənin nəbzi yoxlanılır. Eyni söz, belə, eyni taktikadan istifadə olunur. Cəmiyyətə bir nağıl danışırlar və o nağıla olan reaksiyalar, münasibətlər həm də o nağıl barədə gələcəkdə hansısa bir qrupun, hökumət də ola bilər, müxalifət də ola bilər, onların verəcəyi qərara, həmin o qərarın, belə deyək də, bu növrəsini qoyur. Həmin o reaksiyalara görə hökumət də, qruplar da qərar, özlərinə bir nəticəyə gəlir, bir qənaətə gəlib bir qərar verirlər ki, bu kütlə ilə indiki vəziyyətdə hansı qərar verməliyik və hansı davranışa keçməliyik, hansı etapı, hansı mərhəliyə qədəm qoymalıyıq. Məsələn, mən dəqiq bilirəm, xalq hərəkatı vaxtı o oturmayan erməni dur, otur, dur, otur komandalarını verən adamlar əslində bunu niyə elədiklərini çox gözəl bilirdilər. İstənilən dövlət və ölkənin idarə etmə orqanlarında kütlə psixologiyasının ətrafa təsirini də çox gözəl bildikləri üçün buna qarşı həmişə lazım tədbirləri var, yəni bu tipdə. Bu tədbirlərdən, məsələn, kütlənin xəbəri ola da bilər, olmaya da bilər və kütlənin bunları bilib-bilməməsinin, olan planlarına heç bir dəxli yoxdur. Yəni, mən bunların danışmağım da əslində bir səbəbi var. Deməli, gəlin bir insan həyatına elə belə fikirləşək, hər hansı bir insan. İnsan dünyaya göz açdırandan etibarən ölənə qədər ətraf mühitdən ya birbaşa ya dolayısından təsirlənir. Ailə, məktəb, universitet, dostlar və digər şeylər insanın formalaşmasında əsas rolu oynayır. Və bu əsas rollardan birini də media oynayır. Və bu media bu rolunu oynayarkən və bizim necə ki o ətraf mühitdə, dostlarla, universitetdə bu davranışlardan müsbət təsirləniriksə, necə mənfi təsir altında düşə biliriksə, bu mediada da eyni cürdür. Və bunu bir növ ətraf aləmin o insana, beyninə göndərdiyi mesajlar kimi onlara bənzədir, o, belə də qəbul etmir, ola. Çünki insanın öz həyatında mənimsədiyi həyat, bilgilər, fikirlər, gördüyü, yaşadığı olayların hər biri onsuz da onun həyatında müxtəlif duyğuları, idrak proseslərini doğurur. Hər kəsin bir cür o emosiyasını deyim, formalaşır, insan belə formalaşır. Hətta bəzən insanların bəziləri özləri bilmədən, belə bəzilərini özləri bilmədən başqalarını qeyri-iradi olaraq təqlid etmə halları var. Adamlar kimisə təqlid edirlər əslində. Özləri ancaq anlamır, beyninə belə gəlib, o şuur altı mı deyim, şuur üstü mü deyim, bunu psixologlar daha gözəl belə izah edə bilərlər və fiziki doğuşdan bəri, məsələn, özündə mövcud olan qabiliyyətləri, daxilindən gələn o
səylə ətraf aləmdən əldə edə bildiyi informasiya, təcrübə, vərdişlər də insanın bu şəxsiyyətini ki formalaşdırır və bu formalaşma və bu proses insanı kamilliyinə, insanı bir insan kimi kamilliyinə doğru aparır. Və insan aldığı, o yaşadığı bütün bu təcrübələrə görə davranır. Media da belədir. Medianın təsiri də ailəni, məktəbin, universitetin, o yaxın çevrənin nə qədər əgər təsiri, insana təsiri varsa, medianın əslində vəzifəsi medianın əsl vəzifəsi əslində insana müsbət bir xarakter qazandıraraq ictimai faydalı bir fərd olması üçün onu istiqamətləndirmək, yəni bu yöndə istiqamət, bu yöndə fəaliyyət göstərib insanı belə bir faydalı bir insana çevrilməsi üçün sərgə göstərməkdir və dövlətin də vəzifəsi bu fəaliyyət üçün mümkün şərait yaratmaqdır. Bizdə çox təəssüf ki, heç biri yoxdur. Heç biri yoxdur. Yəni bunun demək yəni artıqdan bilir bu həqiqətlərdir. İnsan ümumən öz duyğuları ilə hərəkət edən bir varlıqdır və insanın bu psixoloji xüsusiyyəti onun ən zəif nöqtəsidir. Ona görə də əslində insan belə deyək, bütün yaş dövrlərində əsasən də uşaqlıq və gənclik illərində özünü bu cür mənfi təsirlərdən qorumaq bacarmalıdır. Ancaq bu cür media ilə bu cür media ilə qarşı-qarşıya qalıb və bu cür medianın hansısa bir qrupların maraqlarına xidmət edən qeyri-obyektiv, məqsədli, qərəzli, təhrifli xəbərlərlə fəaliyyət göstərən medianın formalaşdırdığı insan necə bu şeylərdən qoruna bilər? Məsələ bundadır. Məsələn, öz-özünü belə hətta medianın bu işdə, belə deyim də, fəaliyyəti o qədər güclüdür ki, kifayət qədər elmi, məlumatı, informasiyası olan, təcrübəsi olan adamlar hətta çətinliyi çəkir. O ki, qaldı elmi, savadı və yaxud belə təcrübəsi olmayan insanlar. Yəni, təbii ki, məlumatsız və təcrübəsiz insanları bu cür zərərli təsirlərdən qorumaq əslində dövlətin borcudur. Amma indi bugün biz də barışmalıyıq ki, bizdə bu sahədə işlər yoxdur, çox zəif. Varsa da çox zəifdir, yəni biz onu görüb biləcəyi qədər deyil. Yəni, gəlir, məsələn, mən danışa-danışa əslində nə mövzuya gəlirəmsə, hələ də bu boyda danışım, gəlib çıxıb qutaramamışam. Bizim, yəni demək istəyirəm ki, yaşadığımız, şahidi olduğumuz, gördüyümüz, eşitdiyimiz belə, bütün olaylarda əslində insana verilən mesajlar var media tərəfindən. Bu mesajlar psixologiya qanunlarına görə, yəni insanın ağlında, zeynində mütləq bir sıra duyğuları, bir sıra düşüncələri oyadır və bu prosesdə insan iradəsində heç bir rol yoxdur. Medianın gücü əslində budur. Medianın gücü buna görə gücdür ki, verdiyi xəbərlərlə insanlarda, məsələn, elə bir xəbər yayır ki, bir də görürsün ki, məsələn, hamı hiddətləndi və yaxud hamısı güldü və yaxud hamı birdən qəmləndi, qəmgin oldu, kədərləndi. Hədəfə götürülən kütləyə bəlli bir fikir qəbul etdirmək üçün o fikrin mesajını verəcək verilişlər, reklamlar, xəbərlər yayımlamaqla bu yayımları təkrar, bu yayımları belə təkrarlamaqla istənilən fikri media cəmiyyət tərəfindən mənimsənilməsinə şərait yaradır. Yayılmasını istədikləri belə deyim düşüncələr, kütləni məsələn kütlənin içində olan kütlənin o mentaliteti deyək də təməl dəyərləri, o kütlənin mənəvi dəyərləri ilə ziddiyyət təşkil edirsə, bu mesajlar dolayı yollarla. Məsələn, əyləncə, sənət, şov belə təqdimatla verilir. Zarafatsa. Zarafat edirlər, amma əslində istədikləri mesajı ötürdülər ki, kütləni idarə eləsinlər. Gözümüzün məsələn qabağında istənilən bir situasiyanı, ölkəmizdə baş verən mənzərləri canlandırın, baxın. Yəni, kim istəyirsə bunu yoxlaya bilər. Cəmiyyətə bütün sahələrdə təqdim olunan informasiyaları sonra başla
Oturup obyektif təhlil etmeye çalışın. Yani aslında benim ne demek istediğimi, neyin necə baş verdiğini onda özünüz de biləcəksiniz ki, mən neyi demek istedim. Ola bilər fikirlerimi tam, yani herkese başa düşeceği şekilde diye bilmirəm, bu ola bilər. Ama yani özünüz bilin, oturun, baxın ve obyektif təhlil edin. Bəzi söz ve azad, ifadə azadlığını, efir azadlığını belə məqsədli şəkildə istismar edən media yaxşının gözəlliyi və doğruları yaymaqdansa pisliyi və çirkinliyi, parçalanmanı, dedikodunu daha çox yaymaqdadır. Bu niyəsi? Məsələn, belə deyək, əgər bir cəmiyyətdə əxlaqsızlığın yayılması məqsədini güdürlərsə, hər hansı bir qrup onlara bağlı olan bunu geçirir. Bunu gerçekleştirecek medya qurumu təbii ki var və həmin bu media bol-bol əxlaqsız xəbərlər, terror və üsyan olaylarının yayılmasını, məsələn bu mövzuda filmlər çəkmək, talk show'lar qurmaq, bu mövzuda xüsusi verilişlər hazırlanmaqla, məsələn belə filmlərin, verilişlərin və yaxud buraxılışların deməli, əvvəlində və yaxud sonunda keçmişdə və ya bu kimi günümüzdə başqa dövlətlərdə, başqa ölkələrdə uğurla nəticələnən bu kimi olayları təbliğ edirlər əslində. Əslində təbliğ edirlər. Və bu əxlaqsızlığı başqa bir cəmiyyətdə olan azadlıqla müqayisə edərək, əslində o, bilirsiniz necədir, sən o ölkəni görməmsən, sən ona gəlib çatana qədər. Yəni, əgər bizim düşüncə tərzimiz o cür olsaydı, bizim yaşamımız da o cür olardı. Bu, eynən, hansısa bir uşağın birinci sınıf, ikinci sınıf, beşinci sınıf, yedinci sınıf bu mərhələlərdə oxşuyur. Yəni, birinci sınıfın uşağına verirlər 10-cu sınıfın təmliyini və təbii ki, baxa-baxa qalırıq və onda da bizdə çaşqınlıq yarandığı həmin o andan fürsətdən istifadə edib öz istədiklərini bizə yer edirlər. Öz istedikleri fikirleri, öz istedikleri duyguları bize dikte edirlər. Psixologiya qanunlarına göre, mesela çok rahat deyə bilərik ki, bütün bu hareket ve davranışlar məqsədli şekilde hedefe alınan insanların beyninde istənilən arzunu, istənilən duygunu ve düşünceleri oyatma kabiliyyətinə malikdir. Bunu elm deyir, yani psixologiya qanunları deyir. Biz o qanunlar çərçivəsindən baxırıq və sadəcə bu adamlar həmin o qanunlardan öz xeyirlərini istifadə edərək kütləni təsir altında saxlayırlar və həmin kütləni formalaşdırırlar, özləri istəyən kütləni formalaşdırıb özləri istədikləri kimi idarə edirlər. Mən məsələn bir sual verim. Məsələn, medianın belə bir sual verim də. Bəs medianın böyük bir kütləni təsir altına alaraq bütün adet ve enelerimiz, dini ve ahlakı değerlerimizi məhv edilerek cemiyete bu kimi zararlı davranışları təqin etmesi, kütlənin üsyana, anarxiyaya istiqamətləndirilməsi demokratiyadır və yaxud yoxsa demokratiya inkar olunmasıdır. Ortaya məsələn çıxacaq başqa mənfi davranışlarda bununla razılaşmayan başqalarının haqq və azadlıqları tapdalanmır ki bir 5 gün 5 gün olmaz 3-4 gündür hicab məsələsi müzakirə olunur və mən sakitcə mən ancaq adətən belə müşahidələrə üstünlük verirəm və mən sakitcə müşahidə edirəm görün necə təqdim olundu cəmiyyətə Azərbaycanda hicab qadağası indi gəlin dərindən baxaq həqiqətən Azərbaycanda hicab qadağı olundu. Əlbəttə ki, yox. Sadəcə müəyyən bir yaş dövrünə qədər hicabın, balaca, körpü uşaqlara taxılmasını qadağa elədilər. Ancaq bu necə təqdim olundu cəmiyyətə? Bunu təqdim eləyən insanlar və bunu bu olayı dəhşətlə qarşılayan insanlar. Qardaşım, İslam ümumiyyətlə hicabı qadını hansı, yəni İslamdan danışırıqsa, hicab İslamın bir hökmü kimi belə yanaşırıqsa, bu həmin hökmə İslama görə də qiymət verməlidir. Elə deyilmi? İslama görə hicab hansı dövrdən sonra vacibdir?
ümmiyetle İslam'a göre o qayda necədir? Axı yeni yetmə yaşına çatmayan hansısa bir uşağı onsuz da İslam icabı vacib buyurmuyor bak. Və dövlət olaraq, dövlətin qurumları, mən indi yenə də deyirəm, məsələni diqqətlə, əvvəlcə bir soyuq başla izləyib, tam detallı anlamaq lazımdır ən birinci. Adamlar Azərbaycanda hicabı qadağa eləmədilər. Hicabı müəyyən bir yaş dövründə qadağa elədilər. Hicabı ümumiyyətlə bizim ölkədə qadağa eləyən ola bilməz. Çünki bizim bayrağımızın rəngi bir yaşındır və o İslamçılığı bildirir. Ancaq kütlə ilə necə oynadılar və kütlədə necə təqdim etdilər? Dedilər ki, Azərbaycanda hicab qadağası. Belə pafoslu çıxışlarla başlandı belə bir proses. Belə deyim də, şəxsəyə baxsəyə. Ay, qoymadılar. Kim qoymadı ki, nə qoymadı ki? Bax, bütün olayları demək istəyirəm ki, bax, bütün olayları, bütün situasiyaları bizə bu cür redaktə ilə, bu cür təhriflə, bu cür təqdim edirlər ki, onu kütlə, cəmiyyət olduğu kimi anlaya bilməz. Və məhz hansısa bir qurumun, hansısa bir qrupun, hansısa bir dəstənin, hansısa bir gücün istədiyi kimi qəbul edib və onların qurduqları plan əsasında oyuna özü də istəmədən girsin və o oyunu oynasın. Əslində insanların duyğuları və insanların davranışları ilə bu cür oynayırlar. Media bizim bəzi medialarımız. Media qurumlarımız və media üzvlərimiz deyim, jurnalistlərimiz deyim. Mən özümüzdən başlamışam ki, başqalarından danışanda heç kəsin xətrinə dəyməsin. Məsələn, elə bəs bu səbəbdəndir ki, bax, buna görədir ki, cinsi və siyasi əxlaqsızlığın, o dinsizliyin müxtəlif mədəniyyətlərlə qarşı bir formasını təbliğ edən adətən bu qərb mediasında lap çoxdur. Ancaq ümumiyyətlə, media deyək. Media bizə, bizim kimi ölkələrə nümunə olmalı deyil. Niyə? Yəni, şəxsən mənim fikrimcə, mənim subyektiv fikrimdir. Bizə hər cür əxlaqsızlıqdan, bölücü fikirlərdən, dağıdıcı düşüncələrdən uzaq olan Yaponiya mediası kimi bir media lazımdır. Məsələn, burada əsas məqsəd medianın mənfi deyil, yəni müsbət xarakter formalaşdırılması istiqamətində fəaliyyət göstərməsini nəzərdə tuturam. Yəni, əks təqdirdə ölkəmizdə, yəni bizim məmləkətdə bu kimi düşüncələri təbliğ eləyən media qurumları olduqca, elə hakimiyyətə kimin olmasından asılı olmayaraq, iqtidar da həmin bu mənfi mediaya təslim olacaq, müxalifət də, cəmiyyət də. Çünki, amma Yaponiya mediası, məsələn, Yaponiya mediasında konkret olaraq oturub təhlil edəndə görürsən ki, adamlar sırf öz cəmiyyətlərində insan formalaşdırır. İnsan, normal insan, elmə, texnologiyaya, müəyyən belə həyatı məsələlərə biganı olmayan, əksinə öz tövbəsini cəmiyyətinə verməyə çalışan bir insan. Vətəndaş, belə deyək, normal bir vətəndaş yetişdirir media. Amma bizdə o onu işləyir, bu bunu işləyir, bu bunun adamıdır, bu bunun dəstəsidir, bu bunun qurumudur. Bu cür ortaya çıxan mənzərə faciədir və bu medianın bayaq saydığım kimi formalaşdırdığı insan da təbii ki, faciələr yaşayır. Özü bilmədən onun beyninin qeyri-iradi yəni reaksiyaları buna gətirir. Medianın etdiyi təlqinlər bizim ona təsir eksitəsirə bərabərdir. O eyni şeyi bu meran kimi qaytarırıq və biz faciələrimiz əslində oradan başlayır. Marifləndirici belə yazılar, buraxılışlar, verilişlər var ancaq olduqca az və həm də müəyyən bir təbəqənin marağına xidmət eləyən marifləndiricidir o istiqamətdə. Yəni, səni marifləndirir, amma kimisə əlini oynayır o. Sırf vətəndaş olaraq dövlətçilik və xalq, belə millətçilik demirəm, xalqçılıq tərəfindən belə marifləndirmir. Öz istədiyi tərəfə marifləndirir. Məsələn, biz
istənilən adam. Bunlar necə bizə təsir edir? Hamı deyə bilər ki, mənə təsir eləmir. Bu boş şeydir. Birincisi, bu dəfələrlə sübut olunub elmi. Yəni, bir sıra elmi araşdırmalar, tədqiqatlar sübut edib ki, insan bədəninin çox faizi sudan ibarətdir və suda səs tezliklərlə, səslə tərkibi dəyişir. Bunu elm sübut edib. Və istənilən şəxs də təsdiq edə bilər ki, məsələn, gördüyümüz hər hansı bir olay, oxuduğumuz əsər və yaxud dinlədiyimiz musiqi, ya baxdığımız kino və yaxud veriliş bizi istəməz öz təsiri altına sala bilir. O, müəyyən bir zaman çərçivəsində də olsa. Yəni, hiss edirsən, seyr etdiyimiz məsələn filmdə və yaxud hansı bir olayda, hansı hadisələr cərəyan edirsə, bizdə hansı, bizə hansı duyğular təlqin olunursa, bizdə eyni o duyğular yəni oyanır. Məsələ ondadır ki, bu proses bizim varlığımızda baş verən bu proses. Yəni bizim istəyimizdən, iradəmizdən asılı deyil. Məsələn, kimsə görür ki, bir heyvanın nəsə bir əziyyət verirlər. O, bir çox insan əhvalı dəyişir, gedir, yəni əsəbləşə də bilər, qışqıra da bilər, reaksiyalar müxtəlif ola bilər. Ancaq bu ona pis təsir edir. Belədir. Yəni, hissələmişsiniz də, məsələn, qısa bir müddət o qəmli musiqilərə qulaq asanda insan özündən asılı olmayaraq əhvalı dəyişir. Nə bilim, ürək döyüntüləri artır, nə, bütün varlığın kədər büyüyür, bu belədir. Yəni, eyni zamanda bu misala verilişlər, bədii filmlər, məsələn, filmin elə bir hissəsi var ki, o insan həyəcanlanır, elə bir, o deyirlər, ki, sanki o kinonu yaşaya-yaşaya baxır. Bax, belə bir... Yəni, medianın insanın üzərində təsiri də budur. Sadəcə, mediada o qısa belə, ömürlü xəbərlər olduğu üçün, bu qısa-qısa olduğu üçün biz onu tam tuta bilmirik. Məsələn, kinoda bir saat yarımdır, normal bir sujet xəttidir. Orada bir saat yarım oturub ona baxanda və fikir vermişsinizsə, o reklam, belə deyək də, televiziyada təqdim olunan filmlər reklamla belə arası kəsdir reklam verildiyi üçün ancaq birbaşa veriləndə biz birbaşa həmin filmə baxanda təmiz başqa hisslər bizdə yaranır. Ancaq o reklamlarla baxanda o qədər də belə düşmürük o auraya. Məsələ budur. Məsələn, eyni zamanda belə bir şey də var. Yəni, hər hansı bir vaxt gördüyümüz, duyduğumuz, oxuduğumuz bir olayın daha sonralar bir bənzərini və yaxud ziddini görəndə yenə o bir olayı da xatırlayırsan. Yəni, bu dəfə görmüşdüm, pişiyin bizdə olmuşdu belə bir şey ki, pişiyin ayağını kəsmişdilər. Və bundan sonra, belə deyim, xasmaz əhlinin mən inanıram ki, bir çoxu nə vaxtsa, harada o pişiyin cissələr, yenə də o olayı da xatırlayacaq. Yaxud bir, məsələn, yerdə hansısa bir hadisə baş veribsə, eyni yerdə başqa bir hadisə də baş verəndə, dərhal ilk hadisəni biz istər-istəməz xatırlayırıq. Və bu prosesdə bizim iradəmizin, məntiqimizin, nə bilim, savadımızın, elimizin heç bir rolu yoxdur. Sadəcə bu, psixologiya qanunlarına irək gələn bir davranışdır. Bizdən asılı bir şey deyil. İnsan psixologiyasının xüsusiyyəti insanların, o xüsusən də uşaqların və gənclərin bir sıra zərərli, yanlış, lazımsız informasiyalardan qorunmasını vacib edir. Yəni, çünki insan istər-istəməz gördüklərini təqlid edir, öyrəndiklərini tətbiq edir. Bu belədir. Və ona görə də insanlara öyrəndilən və yaxud göstərilən, təbliğ olunan davranışlar əslində elə olmalıdır ki, gördüklərini və öyrəndiklərini tətbiq edən insanlar qaydalara və əxlaq normalarına zidd olan heç bir mənfərəkətə yol verməsin və yaxud heç bir zərərli vərdişə yiyələnməsin. Ancaq bizdə bunun əksidir və bu da məqsədlidir. Bunu da hansı qruplar niyə eləyir, mən söhbəti uzatmaq istəmirəm. Çalışacağım ki, bu barədə də sizə növbəti buraxışlarda deyim. Və yenə də deyirəm, başa düşürəm, bilirəm ki, bunları bu kimi belə mövzulara toxunduğuma görə məni çox qoymayacaqlar. Bu, ancaq çalışacağım 4-5, yəni mənə mani olana qədər bu belə deyə, fəndlərin bəzilərini, bildiklərini sizinlə bölüşüm. Sağ olun dostlar, hələlik, çox sağ olun, əgər xoşunuza gəldisə, nə xoş mənə, kimin xoşuna gəlmədisə, xahiş edirəm ki, irad və təkliflərinə, tənqidlərinə açıq adamı mənə bildirə bilərsiniz. Sağ olun.